Ədalətli seçim. Qədim zamanlarda ədalətli bir padişah vardı. Artıq qoca almışdı. Ancaq öz yerinə qoymağa bir övladı yox idi. Bir gün padişah vəzirinə tapşırır ki, halallığı ilə tanınan 40 nəfəri saraya yığsın. Onlardan birini özünə varis seçəcək. Vəzir 40 nəfəri çağırır. Padişah onlara deyir, hərənizə bir gül toxumu verəcəm. Kim 40 günə o toxumu əkib, gözəl gül yetişdirsə, mənim varisim olacaq. Bunu deyib padişah vəzirinə tapşırır ki, toxumları paylasın. Hərə öz toxum payını alıb, evinə yollanır. Bu adamların arasında kasıb bir oğlan var idi. Zəhmət keşliyi, halallığı ilə hamının hörmətini qazanmışdı. Heç kimin malına göz dikməz, zəhmətlə öz ruzisini qazanardı. O qədər halal adam idi ki, tacirlər səfərə gedəndə pullarını gətirib onun evində əmanət qoyurdular. Oğlan evə gəlib əhvalatı anasına danışır və gül toxumunu dipçəyə bastırıb biraz su tökür. 5 gün keçir, 10 gün keçir, 1 ay keçir. Toxum cücərmir ki, cücərmir. Nəhayət vaxt tamam olur. Vəzirin seçdiyi adamlar hərəsi qoltuğunda bir dipçək gül saraya üz tuturlar. Oğlan məyus halda öz dipçəyinə baxıb anasına deyir, Ay ana, məndən padişah olmadı. Gedib biabır olmaqdansa heç getməsəm yaxşıdır. Anası deyir, qəm yemə oğlum, Allahın hökmü belə imiş, amma saraya getməyin məsləhətdir, yoxsa padişah bunu hörmətsizlik kimi başa düşər. Həm də getsən heç olmasa bilərik ki, gələcək padişahımız kim olacaq? Ananın sözləri oğlanın ağlına batır. Dipçəyi götürüb saraya doğru yollanır. Gəlib saraya girəndə görür ki, 39 nəfər bir-birindən gözəl gül dipçəkləri ilə artıq burdadılar. Oğlan utandığından lap arxada dayanır. Hər kəs öz gül dipçəyini növbə ilə padişaha göstərir. Nəhayət növbə çatır oğlana. Padişah boş dipçəyi görüb soruşur. Bəs sənin gülün hanı? Şah sağ olsun, nə qədər çalışdım bitmədi. Padişah rahat nəfəs alıb deyir. Ay cəmaat, mən artıq varisimi tapdım. Bax, o boş dipçəkli oğlan mənim varisimdir. Sən demə padişah toxumları oğlanlara verməmişdən əvvəl hamısını bişiribmiş.